Hər ikisə salam. Bildiyiniz məlum səbəblərdən Rusiyadan kərpic idxalında bəzi çətinliklər yaranmışdı. Bu gün artıq Rusiyanın iki böyük şəhərinin, iki ayrı zavodunun məhsulları artıq buradadır. Birazdan vaqon açılacaq və məhsullar tırlara yüklənib ofisimizə yola salınacaqdır. Məhsullar 1650 dərəcə oda davamlıdır və hər biri sertifikatlıdır. Bu və bunun kimi digər məhsullardan hər zaman xəbərdar olmaq istəyirsinizsə, Instagram səhifəmizlə eyni adda YouTube kanalımıza abunə ola bilərsiniz. Növbəti videolara qədər.